Salam. Mən Dost Akademi təlim və tədris mərkəzinin Azərbaycan dili və ədəbiyyat müəllimi Rəvanə Quliyeva. Dost Akademi tərəfindən keçirilmiş 22 noyabr tarixində sınaq imtahanında istifadə olunmuş Azərbaycan dili suallarının izahını verəcəm. Diqqətlə qulaq asın. 1-ci sualımız belədir. Hansı bənddə saf heca yoxdur? Saf heca dedikdə biz yalnız hecanın daxilində bir saitin olmasını nəzərdə tuturuq. Yəni hər hansı bir hecanın daxilində bir sait varsa, deməli bu heca saf hecadır. İndi gəlin variantdakı e, sözlərin hecalarına diqqət yetirək. A variantında bizə verilmiş sözlər çərçivəsində üzüm sözü saf hecaya malikdir. Üzüm sözünün iki hecəsi var: ü, züm. Ü hecəsi saf hecadır. Ona görə A variantını çıxırıq. B variantında maarif sözünə nəzər yetirsək, burada 3 hecanın olduğunu görürük və ikinci heca A hecəsi saf hecadır. Ona görə biz B variantını da çıxırıq. D variantında analıq və anormal sözlərində saf heca vardır. A n a l ı q 3 hecadan ibarətdir və birinci hecəsi saf hecadır. Anormal sözündə a norma üç hecedən ibarətdir və yenə birinci hecəsi saf hecadır. Ona görə d variantında çıxırıq. E variantında acedil sözünə nəzər yetirsək, burada da saf hecanın olduğunu görərik. A, ç dil. 3 hecadan ibarətdir və yenə birinci hecəsi saf hecadır. Ona görə də bizim birinci testimizdə cavabımız C variantı olasıdır. Çünki C variantında verilmiş əl köyün, laqit, kran və tərdüs sözlərinin heç birində saf heca yoxdur. Keçək ikinci suala. Qanadlandıran süzünün tərkibində işlənmişdir. Deməli biz bu sözü kök və şəkilçiyə ayırırıq. Sözün kökü qanad sözüdür qanaddan sonra gələn lan şəkilçisi var. Təbii ki, biz lan şəkilçisini sözlərdə müxtəlif cür təhlil edə bilərik. Yəni lan şəkilçisi bir la üstəgəlinin şəklində, bir də bütöv şəkildə lan şəklində e, təhlil olunur. Əgər la üstəgəlin şəklində parçalayırıqsa və bu parçalamadan sonra sözdə mənaya xələl gəlmirsə, biz bu şəkildə götürürük. İndi biz yoxlayaq. Məsələn, biz la-nı ayrı götürürüksə, qanadla də tələffüz edirik, halbuki qanadla sözü yoxdur. Ona görə də lanı bütöv şəkildə təhlil etməliyik. Deməli, qana sözün kökü lan leksikdir, leksik an grammatik şəkilçidir. Burda d şəkilçisi də omonimdir yəni yaratmış olur. Çünki bir məqamda dır leksik kimi, bir məqamda isə qrammatik şəkilçisi kimi götürülür. Bəs biz bunu necə tapmalıyıq? Yəni necə tapa bilərik ki, biz e, sözün daxilində dır leksik şəkilçidir yoxsa qrammatik şəkilçisidir? Çox asan bir yolu var. Əgər d şəkilçisindən sonra məqam şəkilçisi əlavə edilirsə və yenə mənada pozulma və yaxud da mənanı xələl gəlmə hadisəsi yoxdursa, deməli bu leksik şəkilçidir. Məsələn, qanadlandıran sözündə an şəkilçisini sildikdən sonra yerinə maq şəkilçisi əlavə edək. Qanadlandırmaq. Yəni burada heç bir problem yaranaсы vəziyyət olmadı. Yəni mənanə xələl gəlmədi. Ona görə dır şəkilçisini biz leksik şəkilçə kimi götürürük. Və cavabımızda da bir kök, iki leksik və bir qrammatik şəkilçi olduğuna görə C variantını götürürük. Növbəti suala baxaq. Hası dialekt sözün qarşılığı səhv verilmişdir. Oxuya. A variantında səvzəhləmək sözünün qarşılığı kimi yersiz və boş danışmaq sözünü vermişdir. Bu doğru variantdır. B variantında tənci dırmıq kimi e, vermişdir və bu da doğru variantdır. C variantında hokka, mürəccəb qabı. Bu da doğrudur. D variantında boranı balqaq. Bu da qarşılığı doğru verilmişdir. E variantında isə düşü sözünün qarşılığı kimi yemək sözü verilmişdir. Hal bu ki, düşü sözü ədəbi dildə qarşılığı əskidəməkdir. Yəni yemək yox, əskidəməkdir. Ona görə 3-cü testimizin cavabı E variantı olasıdır. 4-cü testimizə baxaq. Hansı frazeoloji birləşmənin ikinci tərəfini onun antonimi ilə əvəz etsək, yenə frazeoloji birləşmə alınar. Deməli biz də yəni bu testdə cavabımız B variantı olasıdır. Söz almaq frazeoloji birləşməsinin ikinci tərəfində hansı söz var? Almaq sözü. Almaq sözünün antonimi nədir? Vermək. Biz almaq sözünün yerinə onun antonimi olan vermək sözünü qoysaq, yenə də frazeoloji birləşməyə əldə etmiş olaraq. Yəni söz almaqla söz verməyini hər ikisi frazeoloji birləşmədir. Ona görə də 4-cü testimizdə də cavabımız B variantı olasıdır. Növbəti testimizə keçək. 5-ci testdə məsələnin həlli balacanın xətti. Birləşmələrindəki qoşa samitli sözlərin son samitin düşməməsinin səbəbi nədir? Deməli, burada da cavabımız D variantı olasıdır. Sözlərə saitlə başlayan şəkilçinin artırılması. E, deməli, demişdik ki, qoşa samitli sözlərin sonuna əgər samitlə başlanan şəkilçi artırılarsa, bu zaman qoşa samitlərdən biri düşür. Yox, saitlə başlanan şəkilçi artırılarsa, qoşa samitlərdən heç biri düşmür. Yəni olduğu kimi həm yazılır, həm də tələffüs olunur. 5-ci testə cavabımız D variantı oldu. 6-cı testə baxaq. Verilmiş əsər adlarından hansının hər iki tərəfində leksik şəkilçilər var? Baxaq. A variantında qanlı sözünü təhlil etsək, görərik ki, qan sözün kökü, l leksik şəkilçisidir. Bənəfşə sözü isə sadə sözdür. A variantını çıxırıq. C variantında Bülbür Sarayıda bülür sözü sadə sözdür. Sarayda sözündə olan dadə şəkilçisi də qrammatik şəkilçidir və sarayda sözdə sadə sözdür. C variantında çıxır. D variantında ölən dünya əsər adı verilmişdir. Ölən sözündə öl sözün kökü an and fel isfət şəkilçisi olduğuna görə qrammatik şəkilçidir. Yəni önən sözü sadə sözdür. Dünyanın sözündəki m da mənsubiyyət şəkilçisi olduğuna görə biz bu sözü sadə söz götürürük. Yəni m mənsubiyyət şəkilçisidir və qrammatik şəkilçidir. D variantında çıxırıq. E variantında açıq sözü ə, təhlil açıq sözünü təhlil edə. Aç sözün kökü, ö leksik şəkilçidir. E, yəni burada leksik şəkilçisi var. Ancaq kitab sözü sadə söz olduğunu görə burada leksik şəkilçisi yoxdur. Və doğru cavabımız B variantı olur. Böyük sözünün kökü böyü, k leksik, dayaq sözünün kökü daya, q leksik. Yəni hər iki sözdə leksik şəkilçisi var. 7-yə baxaq. R ü səsinin 2 dəfə işləndiyi sözü seçin. Deməli biz variantların yazılışına deyil tələffüsünə baxmalıyıq. Çünki burada r hərfinin yox, r səsinin işləndiyi sözü deyir. A variantında axarlı baxarlı sözünün tələffüsündə axarlı baxarlı şəklində olduğuna görə 3 r səsi var. A variantını çıxırıq. C variantında rəqsli sözündə 1 c səsinə rast gəlinir. Bunu da çıxırıq. D variantında radio sözündə 1 r səsi var. E variantında rəssam sözündə bir r səsi var. Ona görə də bizim cavabımız B variantı olasıdır. Bar r, 2 r səsi var. 8-ə baxaq. Verilmiş fikirlərdən hansı sözə verilmiş fikirlər hansı sözə aiddir? Deməli fikirləri oxuyaq. 1. kökü və şəkilçisi alınmadır. 2. sinonimi var. 3. ümumi işlək sözdür. Deməli burada da cavabımız A variantı olasıdır. İndi verilmiş fikirlərin A variantına uyğun gəldiyinə baxaq. Deyir ki, kökün və şəkilçisi alınmadır. Riyaz sözü alınma sözdür. Riyakər sözünün kökü riyadır və rial sözü alınma sözdür. Çünki ahəng qanununa tabe deyil və sözün əvvəli, belə deyək, başlanğıcı r hərfi ilə başlamışdır. Bu iki xüsusiyyət həm də sözün alınma olduğunu göstərir. Riyakər sözünün özündə də ahəmdə uzanma ə hadisəsi vardır. Burada sözümüzdən alınma olduğunu göstərən digər bir əlamətdir. Qar şəkilçisi də alınma şəkilçidir. Milli şəkilçidir deyir. Sonra e, ikinci fikirdə deyir sinonimi var. Bəli, riyakar sözünün sinonimi var. Sinonimi nədir? İki üzlü deməkdir. Sonra ümumişlək sözdür. Bəli, riyakar ümumişlək sözdür. Ona görə də 8-ci testdə cavabımız A variantı olasıdır. 9-cu testə baxaq. Eyni köklü sözlərlə bağlı hansı fikir səhvdir? A variantında eyni köklü sözlər hər zaman düzəltmə olmalıdır. Doğrudur. Çünki, e, belə deyək, sadə söz, bir də düzəltmə sözü biz eyni köklü söz kimi götürə bilmərik. Mütləq şəkildə leksik şəkilçi olmalıdır, düzəltmə söz olmalıdır. B variantında eyni köklü sözlərin kökləri eyni mənanı bildirməlidir. Doğrudur. C variantında Eyni köklü sözlər eyni niş hissəsinə aid olmalıdır. Bu səhvdir. Niyə? Çünki e, elə söz ola bilər ki, bir, yə, belə deyək, iki eyni köklü sözdən biri sifət ola bilər, biri isim ola bilər. Məsələn, güllü sözü ilə güldan sözü eyni köklü sözdür. Güllü necə? Bu niş hissəsinə görə sifətdir. Güldan nə? Bu isə niş hissəsinə görə isimdir. Halbuki hər ikisinin kökü gül sözüdür, yəni isim mənasında gül. Bunlar eyni kök sözdür, olmazsa baxmayaraq. 1-ci bir söz belə deyə sifətdir, digər söz isə isimdir. Yəni mütləq şəkildə eyninin xəssəsinə aid olmalıdır deyə bir qaydamız yoxdur. Ona görə də 9-cu testdə C variantı doğru cavab kimi götürülür. 10-cu testə baxaq. Əbədiləşdirilmiş sözünün tərkibində işlənmişdir. Sözün kökü əbədi sözüdür. Əbədi sözün kökü ləş leksik dir, leksik il, leksik miş, grammatik. Dir sözündə əvvəlcə də e, videomuzun əvvəlində dediyimiz şəkildə leksik şəkilçi olduğunu tapa bilərik. Deməli bu sözümüzdə 3 leksik, 1 grammatik şəkilçi işlənmişdir. 11-ci testə baxaq. Vurğuya görə məntiqi ardıcıllığı tamamlayın vuruğa bağlı bütün halları nəzərə almaqla. Yaxşı, əvvəla bizə verilən sözlərin vurğusunu tapmağa çalışaq. Motor, verməsən, akademik, akademik və qəsdən sözlər verilmişdir. Baxaq, motor sözündə birinci tərəfdəki o tələffüzdə a-yə keçliyinə görə bunun vurğusu ikinci, yəni sonuncu hecada olasıdır. Motor sözündə vurğu ikinci hecadadır. Verməsən sözündə vurğu birinci hecadadır. Çünki biz demişdik ki, mamə inkarlıq şəkilçisi vurğu qəbul etmir. Ona görə də özündən əvvəlki hecaya vurğunu salır. Deməli, motorda sözün vurğusu ikinci hecada, yəni sonuncu hecada oldu. Verməsən sözündə birinci hecada oldu. Akademik. Aha, burada sifət kimi verilmişdir. Baq deyirəm ki, bir o çox böyük e, akademikdir. Bir də deyirəm ki, o akademik şahsiyyətdir. Sifət kimi işlənəndə vurğu sonuncu hecaya düşür. Yox, isim kimi işlənəndə akademik deyə düşür. Burada bizə sifət kimi verildiyinə görə sözün vurğusunu son hecada götürürük. Gəstə sözündə də sözün vurğusu birinci hecadadır. Deməli bizim məntiqi ardıcıllığımız belə oldu. Motor və akademik sözlərində vurğu sonuncu hecaya verməsəm qəssən sözlərində isə vurğu birinci hecəyə düşdü. Növbəti sözün vurğusu isə son hecəyə düşməlidir. İndi hər variantda verilmiş sözlərin vurusu ilə tanış olaq. Sürətlə vurğu ikinci hecəyə düşdü. A variantındakı sözdə. C variantında astrolog sözündə ikinci hecəyə düşdü. D variantında aksiyalar sözündə vurğu 1-ci varianta düşdü. Y variantında isə oxuyacaqlar sözündə isə vurğu çaq hecəsinə, yəni 4-cü hecəyə düşdü. Bizim doğru variantımız isə B variantıdır. Dimdik sözündə vurğu sonuncu hecəyə düşür. 12-ci təsə baxaq. Hansı variantda fərqləndirilmiş sözü digərləri ilə eyni köklü hesab etmək olmaz? A variantında Balaca Murad hansı ağaçsa bir quş görsə daşlayıb qovardı. Daşlayıb sözündə sözün kökü daşdır və cisim mənasını ifadə edir. Bir növ isimdir. B variantında eləmi daşlı yerlər, torpaqlı daşlı yerlər. Bu dünyada hələ var gözlərik yaşlı yerlər. Daşlı sözündə yenə sözün kökü daşdır və cisim mənasını bildirdiyinə görə nitq hissəsi olaraq isimdir. C variantında Qarabağda tapılan gil qablar uzun müddət torpağın altında qaldığından daşlaşmışdır. Sözün kökü daşdır və yenə həm kiçivi e, cisimdir, yəni nisbi sıyas olaraq da isimdir. D variantına baxaq. Çaylar daşıb sel olsun, taxıllar teltel olsun. Artıq burdakı daşıb sözünün kökü olan daş sözü feildir, isim deyil. Və eyni köklü sözlərdə biz bu qaydanı demişdik ki, mütləq şəkildə köklər eyni nitq hissəsinə malik olmalıdır. Sözün kökü eynilik hissəsinə malik olmalıdır. Eyni köklü sözün özü yox. Yəni sözün kökü omonim ola bilməz. Ona görə də cavabımız D variantıdır. 13-cü testə baxaq. Cəfə sözünün leksik təhlili ilə bağlı doğru fixri müəyyən edib. Burda diqqətli olası bir məqam var. Bizdən sözün leksik təhlili ilə bağlı olan fikirlər çərçivəsində doğru olanı seçməyi və belə deyim, tələb edir. Almanyatında bizə belə bir fikir verilmişdir ki, cəfə sözü əsas next hissəsidir. Əslinə baxdıqda cəfə sözü əsas next hissəsidir. Ancaq leksik təhlildə sözün əsas və ya həm də köməkçi next hissəsi olduğu fikri verilməməlidir. Bu leksik təhlilin e, təhlil qaydasına uyğun deyil. Ona görə A variantını doğru cavab kimi götürə bilmərik. B variantında alınma söz deyil. Səf fikirdir, doğrudur, leksik təhlilə aiddir, lakin səf fikirdir. Çünki əgər sözün tərkibində and, anç birləşmələri varsa, bu söz alınma sözdür. Cəfəh sözündə də anç belə deyək, birləşməsini görürük. D variantında həm isim, həm sifət kimi omonimi xüsiyyətinə malikdir yazıb. Səhvdir, çünki cəfə sözü omonim deyil. E variantında isə terminoloji xarakter daşılı fikri var və bu da səhv fikirdir. Çünki cəfə sözü terminoloji xarakter daşımır. 13-cü testdə cavabımız C variantı olmalıdır. Sinonimi var. Bəli, cəfə sözünün sinonimi var. Mənasında boş, dəyərsiz deməkdir. 14-cü testə baxaq. Hansı cümlədə işlənən qapalı saitlərin sayı digər cümlələrdə işlənən saitlərdən sayıca daha çoxdur? Yəni hər cümlədə müəyyən miqdarda qapalı sait var və biz bu cümlələr çərçivəsində hansında qapalı saitin daha çox işləndiyini tapmalıyıq. Əvvəla qapalı saitləri yenidən yadımıza salaq. ı, I, i, u, ü. Əgər saysaq A variantındakı qapalı saitlərinin sayının 13 olduğunu görərik. B variantında 6, C variantında 11, D variantında 16, E variantında isə 13 qapalı sait işlənmişdir. Bu hesaba görə bizim doğru cavabımız D variantı olastdı. 15-ci testə baxaq. Qızardılmışdı sözünün tərkibində işlənmişdir üzən çöküb qızar felidir. Qızar şəklində, yəni t-nin d-yə keçməsi şəklində biz d-ni arca leksik şəkilçisi kimi götürürük. İ leksik, m ş qrammatik, d qrammatik. Və hesabla bizim bu sözümüzdə bir kök, 2 leksik və 2 qrammatik şəkilçi işlənmişdir. 16-cı testə baxaq. Amoqraf işlənən cümləni müəyyən edin. Amoqraf nə idi? Yazılışı və deyilişi eynidir, lakin vurgusuna görə fərqlənən sözlərə amoqraf deyilirdi. A variantına baxaq. Sən hardan bilirdin üzü yolayam? İtaliya qisməti alın yazısı. Burada işlənmiş alın sözü amoqrafdır. Biz bunun vurgusunu dəyişməklə iki məqamda düşünə bilərik. Bir insanın üzünün bir hissəsi olan alın, bir də, yəni isim kimi alın, bir də fel fiil olaraq, feilin əm eş şəklində işlənən alın sözü. Deməli 16-da cavabımız A variantı vəsidi. 17-ci testdə biri ahəq qalına tabe olmayan milli sözlərimizin içərisində verilə bilməz. Cavabımız E variantıdır. İstifadə sözü ahəq qanuna tabe deyil və alınma sözdür. 18-ci testə baxaq. Aşağıdakı söz qruplarından hansıların demək olar ki, hamısı milli sözlərdir? Deməli, burada cavabımız belə olasıdır: sadə feillər, saydar, qohumluq münasibəti bildirən sözlər, əmi sözü istisna olmaqla və bədən üzvləri. Bu saydığımız söz qruplarını demək olar ki, hamısı milli sözlədir. Cavabımız 1, 4, 5, 6, yəni C variantı ola bilər. 19-cu testə baxaq. Verilmiş nümunədə fərqləndirilmiş sözlər hansı mənanı qrupuna aiddir? Toyumuz çalındı bu ağac altında. Kovduk uzaqlara gəmi kədəri biz xoşbəxt adlandıq bütün əladda. O günlər qayıtmaz, qayıtmaz geri. Qəmi və kədəli sözləri xüsusi rənglə fərqləndirilmişdir. Təbii ki, bu sözlər bir-birinə eyni, yaxın məna-mənalı sözlər olduğuna görə həmin sözləri sinonim adlandırırıq. 19-cu testdə cavabımız B variantıdır. 20-ci testə şişkin və şişləşmək sözlərinin köklərinin hansı инki səsinə aid olduğunu ardıcıllıqla yazın. Belə bir məqamla rastlaşanda şəkilçilərin köməyinə istifadə edirik. Şişkin sözündəki cin, qıncin, qoncun variantı ilə feldən sifət düzəldir. Deməli, şişkin sözündəki şiş, yəni sözün kökü olan şiş feldir. Şişləmə sözündə olan lalə şəkilçisi isə isimdən fel düzəldir. Məsələn, gözləmək sözünün nümunə göstərək. Göz sözü isimdir. Lalə isminə artırılaraq felin düzəltmişdir. Deməli, şişləmək sözündəki şiş də isim olduğuna görə, lalə şəkilçisi ilə birlikdə işlənib fel yaranmışdır. Ona görə də cavabımız D variantı olur. Fel və isim. Sonuncu testimizin izahı ilə də bu səfərki izahı yekunlaşdırıram. Növbəti imtahanların izahında görüşənədək. Sağ olun.